Yaxşısan, bir şey olmayıb sənə. Tural, bilirəm nifrət edirsən mənə. Amma indi getməliyik. Araz hamını alladıq, nəsə oyun qurub. Səni də burada gizlədib. Neylədin? Niyə vurdun onu? Kamran! Kamran! Öldürdün onu! Kamran oyan da! İndi səni də onun yanına göndərəcəm. Qorxuram, çox qorxuram. Qorxuram Turala nəsə olar. Ay Allah, balama bir şey olsa mən neynərəm, ay Allah. Kaşki yaxşı xəbər çıxaydı, ay Allah. Araza zəng vururam, telefona cavab vermir. Bu nə deyəli bir lənətdən bir şey. Başımıza gəlməyən qalmadı. Ana, biz neyniyəcəyik bundan sonra? Hər şey yaxşı olacaq, darıxma qızım. Tural da tapılacaq, gələcək. Hər şey əvvəlki kimi olacaq. Darıxma, yaxşı olacaq. Mama, necə hər şey əvvəlki kimi yaxşı ola bilər? Bizə görə nə qədər adam bədbəxt oldu. Sən necə belə sakit danışa bilirsən? Başımıza gəlməyən hadisə qalmadı. Ay Allah, bircə Turala heç nə olmasın da. Qızım, bizim nə günahımız var, hə? Neyniyək ki, ətrafımızda ilanlar yaşayıb? Neyniyək ki, evimizin içinə ilanlar girib? Bizim nə günahımız var, hə? Bizim bircə günahımız var, o da insanlara inanmağımız, başqa heç nə. Yaxşı bəraətdə özünə qazandırırsan. Düzdür, bizim başımıza gələn hər şeydə başqaları günahkardır. Bizim nə günahımız var ki? Mən nə eləmişəmsə ailəmə görə eləmişəm. Uşaqlarımı qorumaq üçün eləmişəm. Hər bir qadın mənim yerimdə olsaydı bunu eləyərdi. Bundan da artıqını eləyərdi. Düz deyirsən. Düz eləmişsən. Sənin yerində kim olsaydı belə eləyərdin. Evində baş verən cinayət hadisəsini gizlədərdi. Ərinin oğlu ilə ədavətə girərdi. Mülk davası eləyərdi. Gəlini alçaldardı hər dəqiqə. Ana, sənin dediyin bu hadisələr var, bu hərəkətlər var. Bunlar ailəni qorumur. Bunlar ailəni məhv eləyir, ana. Mənə moizə oxuma. Amma mən səni çox gözəl başa düşürəm. Çünki qarşıma pis adamlar çıxmayıb. Ona görə bu qədər ədalətdən dəm vurursan. Amma eybi yox. Eybi yox, ailə qurarsan, evlatların olar, onda görün necə danışarsan. Onda mənə haqq qazandıracaqsan. Hələ deyəcəksən ki, anam az eləyib, bundan da artıqını eləməliydi. Eybi yox, yaşayarıq görərik. Qoymazlar, 2 dəqiqə rahat oturaq. Gəl! Nə oldu? Nə dedilər? Tapıblar kim edib. Səməd də adı. Səməd kimdir? Onun bizlə nə işi? Bizlə işi yox deyə onlardandır. Adiləgillə? Hə. Kimdir ki Səməd? Səməd Əkbər müəllimin sürücüsü olub. O servisi də onlar uğurlatdırıblar. Özü ilə görüşüb danışdın? Hə, özü ilə görüşdüm. Deyir, Kamranla nəsə problemləri var, ona görə nəsə podstavis eləmək üçün nəsə düzüb qoşub. Adiləgildən bizə xeyir gəlmədi də. Bunların sürücüsü də bizim başımıza oynaçır. Deyəsən, belə getsə, Arazdan da pulumu ala bilməyəcəm. Dələduzlara ilişdiyik biz. Deyir, klinikadan da uğurluq eləyiblər. Dərman uğurlayıblar, hansısa dəstə ilə çalışırlar, o dəstəni də tutublar. O Səmədin hansısa ölüm işində dəli var. Onun cəzası ağır olacaq. Nə olur olsun, bizdən uzaq olsunlar. Yaxşı ki tutublar. Bax, mən sənə deyirdim, Adilənin ailəsindən uzaq dur.
Qızından, oğlundan, qohumundan, hamısından. Gördün? Araz mənim başıma nə oynaşdı? Mən istəmirəm mən elədiyim səhvi sən də eləyəsən. Şükür Allaha nişanlım var. Yaxşı işin gücün var. Başını sal aşağı həyatını yaşa da. Mama bunu danışmışıq da. Bırakma artık. Ne istiyorsan bırak beni. Siz özü istediniz. Her şeyin üstü açılıb. Sizi bırakabilmem. Yaxşısan? Sen öyle sağsan ha? Bilirdim elə alçağın birisən. Amma bu dərəcədə yox. Mənəm alçaq. Dostunu öldürüb xalas oğlunun üstüne atan alçaq sen özünsən. Rəvan, bayaq Dəfnə ilə danışdım. Birazdan gələcək. Mama qurban, sən ağıllı oğlansan. Elə boş-boş şeylərə baş qoşma. Həm də yadında saxla ki, sən nişanlısan. Bunu mənə niyə deyirsən, mama? Güya mən bilmirəm. Rəvan, Nə rəvanı? Özümü belə soyuq aparıram ki, bəlkə ağlı gəldi başına. Onsuz da gözüm üstündədir. bax, nə inirsən elə özünü ağıllı apar. Qızı dilə tut, toy danışığını tez həll elə. Yaxşı mama, mənim işlərim var, mən geyirəm. Dəfnə birazdan gələcək ya bura. Yaxşı mama. Deyəndə ki, dəlisən, xətrinə dəyir. Vicdansız. Sənin axırda özüm çıxacam. Eşitdin? Ne istiyorsan bizden? Rahat bırak gedək. Ben neçə ildir bu günü gözləyirəm. Deyirsən indi sizi bırakım ha? Qisas alırsan? Nəyin qisasını alırsan? Düdük. Biz qısas alıram. Uşaqlıqda çəkdiyim əzabların qisasını alıram. İstəyirəm Adilə də, uşaqları da bilsinlər mən nə əzab çəkim. Alçaq. Mən elə bilirdim sən bizi çox istəyirsən. Sən ona görə mənim həyatım məhv olub. Mənim uşaqlığım cəhənnəm əzabı içində keçib. Qaç! Sana demiştim ki, benim oyunlarıma burnunu sokma. Tural. Tural.
Bəli. Sağ olun. Yo, tapşırmışam, həll eləyərlər yəqin ki. Nə bilim, onu dəqiq bilmirəm. Yaxşı, onu da deyərəm. Aha. Yəqin ki. Yo, çox sağ olun. Sağ olun. Müdürün deyil. Hə, Rəvan müəllim idi. Götür servisə bir də zəng elə. Alo, salam. Zəhmət olmasa Yaqubu çağırardınız da. Hə, sizsiz. Bir xəbər var, gəlib. Zəng də eləməyib heç. Zəhmət olmasa əgər hər hansısa bir xəbəri bilsəz, bizə də deyərsiniz. Çox narahatıq, hə? Oldu. Sağ olun. Nə deyir? Deyir, xəbəri yoxdur. Zəng də eləməyib heç. Yoxdur, heç yerdə yoxdur. Ay Allah, balama heç nə olmasın, ay Allah. Arazdan da xəbər yoxdur. Neyniyərəm mən, ay Allah. Bəli, eşidirəm. Adilə xanım, bugün işə gələcəksiniz. Yox, başım qarışıqdır, nə olub ki? Dərman oğurluğu ilə bağlı polisdən zəng vurmuşdular. Nə deyirdilər, nə olub? Adilə xanım, dərman oğurluğu ilə bağlı Səmədi tutublar. Dedilər sizinlə bəzi şeyləri dəqiqləşdirmək lazımdır. Səmədi tutublar? Ətraflı heç nə demədilər. Mən də sizin kimi. Dedilər sorğu-sual edəcəyik. Deyəsən sizin ailə ilə bağlı hansısa cinayətin dəlili var. Onu öyrənmək istəyirlər. Orxan Məmmədov adlı bir nəfərin adını dedilər. Hə, yaxşı, sabah gələm, dəqiqləşdirərik. Oldu, sağ ol. Səmədi tutublar. Onu niyə tutublar, o nə edib ki? Deyir, klinikadan dərman oğurlayan Səməd imiş. Mən daha heç bir hadisəyə təəccüblənmirəm. Bir də dedilər ki, Orxan Məmmədovun ölümündə də onun əli var. Nə? Onun bu hadisə ilə nə əlaqəsi var ki? Bilmirəm, sabah gedib öyrənərəm. Ay, bu ər-arvad qurduğu işlərə baxıblarını. Mənim klinikamda rəsmən at oynadıblar, mənim xəbərim olmayıb. Hələ mənə oyun qurub o ambardarı da tutturdular. Tural geldin. Şükür oğlum, şükür. Sağ-salamatsan. Haradaydın neçə gündür sən axtarırdın? Mən bilirdim ki, sən heç nə olmuyor. Bu nə üz gözdür, nə olub sənə? Mama, siz düz deyirdiniz. Nə? Araz əzaf adam imiş. O neçə gündür mənə uğurlayıb bir də otaqda saxlayırdı. Biz təcili bu evdən getməliyik. Nə danışırsan sən Tural, niyə? Sonrasını başa salaram. Biz təcili getməliyik, yolda başa salaram. Niyə bala, niyə? Tez elində getməliyik. İndi o bura gəlir, Araz bura gəlir. Nə deyirsən mən? Odur. Tural, sen düz başa düşməmsən. Tural, aç kapını. Rədd ol, çıx buradan! Tural, aç. Sən nə istəyirsən? Aç görək nə istəyir də Tural. Tural, istəyirsən Tural. Sen düz başa düşməmsən Tural. Sen fikirləşdiyin kimi deyil O Tural. bizim hamımızı öldürəcək mama. Ay Tural, niyə öldürsün bizi? Aç görək nə Olmaz istəyir. dedim, o bizi hamımızı öldürəcək! Çıkar buradan! Çalacağım Tural. Ben seni her şeye başa çalacağım. Aç, ben seni her şeye başlayacağım. Ben sana kömək eləmək istəyirəm. Tural, gəl başa sal, ürəyim patladı, nə olub, nə başa sal. Mama, başa düşmürsünüz. Araz bizim hamımızı öldürmək istəyir. Alçaq! Neyinirsən sən? Geç. Ağzını vurma! Geç. Neyinirsən? Sen de. Deyim ona! Tural! Deyim ona! Tural! Tural, nə oldu? Geç Tural? otur. Tural, Geç bırak. Sira. Bırak! Geç əyləş. Geç. Nə istəyirsən bizdən, hə? Nə vermirsən, ala bilmirsən, sat polisə zəng eləyər. Kes sesini! Sana da ayıplanır!
Sözün var mənimlə həll elə də, hə? Onları niyə qatırsan bu işə? Sən kəs. Yum sən ağzını. Mən özüm bilirəm kiminlə danışmaq lazımdır. Kamran ana. Nə edirsən ona? Sənə qalmayıb bu. Sən öz işinlə məşğul ol. Necə sənə qalmayıb? Uşaqma vurma uşaqmı! Gülqara, hərəkət. Özünüzdən incin. Özünüzdən küsün. Dəymə, çək bizdən nə istəyirsən? Nə vermirsən ağa bilmirsən məndən balalarımdan, nə istəyirsən sən bizdən? Araz axı niyə belə eləyirsən? Otur! Biləcəksin. Hər şeyi biləcəksin. Mən bu günü gör neçə ildir gözləyirəm. Mama sən düz deyirdin. O alçağın biriymiş. O məni oğurlayıb bir evdə saxlayırdı. Hə, gəldi mənə dedi ki, Kamranı tutublar, o da səni satıb. Kamranı tutublar? Yox, yalandan demiş hamısını. Dedi ki, sənədlərimi düzəldə, get xaricdə yaşa. Bizə də dedi ki, sənin telefonunla maşınını sahildə tapıblar. Alçaq hamısını yalandan deyirdi. Telefonumu da almışdı əlimdən. Məclaf. Araz axı niyə belə eləyirsən? Otur! Bunun cavabını verəcəksən sən. Hamınızın axırı çatıb. Hamınızın. Hamınızın. Tural, Tural durma. Tural! Göstərərəm kimin axırı çatıb əzlə! Sən! Gəl. Salam. Necəsən Rəvan? Yaxşıyam. Səni görüb lap yaxşı oldum. Yaxşı gəlmisən, sənin işin var idi. Elə mənim də səndən söhbətim var. Onda birinci sən başla. Yo, sən başla, sonra mən deyərəm. Nədir, nə var? Nə tərs-tərs baxırsan? Yaxşı, mən başlayıram. Qulaq as. Mədinə xala ilə danışdım. Toyu tezləşdirmək istəyir. Mən də təhsilimlə bağlı Türkiyəyə getmək istəyirəm. Deyirdim, orada təhsil alım. İşimlə bağlı, bilirsən də. Deyirdim, bəlkə toyu yubadardıq, oxuyub gələrdim, ondan sonra eləyərdik. Hı? Sən də mama ilə danışardın, yola gətirərdin. Nə deyirsən? Yəni, budur da səbəb evlənməməyimizə. Hə də, başqa nə ola bilər ki? Nədir? Nəyə gülürsən? Nə demək istəyirdin, dinən? Dəfnə, biz evlənərik. Təhsili də bir yerdə qeyb alarıq. Yaxşı? Bəs buradakı işlər necə olacaq? Narahat olma, kimsə müvəqqətə əvəz eləyər. Dəfnə, bilirsən də bizim evlənməyimizi atalarımız istəyib. Onlar bu işdə çox əziyyət çəkiblər. Ona görə də gərək onların əziyyətini yerə vurmayaq. Bu bizim borcumuzdur. Hər xırda şeyə görə də bəhanə gətirmə. Biz uşaq deyirik. Yaxşı, yəqin ki, başa düşürsən. Hə, başa düşürəm. Səməd hardaydın, hə? Neçə vaxtı niyə gəlmirdin? Bilirdin ki, gözüm yolda qalıb səni gözləyirəm. Məni çıxaracaqsan, hə? Yoxsa istəmirsən mən buradan çıxım?
Səməd neynədin? Nəsə bir şey eləyə bildin? Danış da Səməd. Bayaq Adilə də gəlmişdi. İfritə. Nə qədər yalvardım, dedim mənə kömək elə. Heç vecinə deyildi. Həmin Adilə də elə. Onsuz da mən çıxacam buradan, görərsən. Çıxacam, ona yenə bildiyimi eləyəcəm. Mən bilirəm, sənə də çətindir. Kişi xeylağı. Yemək yeyib eləyirsən, Səməd. Evləri kim yığır, hə? Sən nənəm, Səməd, danış da. Deyirdin, Araza deyəcəm, kömək eləsin. Danışa bildin Arazla? Hə? Danışdım. Nə dedi Səməd, hə? Çıxaracaq məni buradan, kömək eləyəcəksiniz mənə. Sevda. Səməd, mən sənə inanıram, bilirsən ki, mənim ümid yerim sənsən. Sevda. Səməd. Hə, Səməd. Mənə də tutublar. Nə? Səni niyə, Səməd? Neynəmsən ki, hə? Mən sənə vaxtında dedim, Səməd, uzaq dur o işlərdən. Mənə qulaq asmırdın, gördün. Şimdi ne olacak bizim baxırımız, hə? Mənim ümid yerim sən idin. Məni Faris satdı. Hər şeyi o danışdı. Dərman məsələsində o danışdı. Yenə məni tək qoydun həmişəki kimi. Mən indi neyləyəcəm, hə, Səməd? Mənim ümid yerim sən idi, neyləyəcəm indi? Sən narahat olma. Mən buradan çıxan kimi səni də çıxardacağım. Sadəcə biraz dözmək lazımdır. Məhv olduq, Səməd, məhv olduq. Məhv olduq. Narahat olma. Mən Arazla danışmışam. Araz dedi ki, kömək eləyəcək. Neyləyəcəm mən, hə? Neyləyəcəm? Niyə mənim talihim heç gətirmədi? Niyə mənim yazım belə yazıldı? Niyə? Sevda, sən arxayın ol. Sadəcə inanmaq lazımdır. Dərman məsələsində hər şey öz boynuma götürmüşəm. Mən dedim ki, sənin heç nədən xəbərin yoxdur. Güyo nəyi dəyişəcək ki? Hə? Ömrümüz həbsdə keçəcək. Mən burada qala bilmirəm ki. Mən burada qalmaq istəmirəm, Səməd. Bu ev sizindir. Ha? Deyirsiniz bu ev sizindir. Hardan oldu bu ev sizin? Kim verdi bu evi size? Ha, cevap verin de. Söz soruşuram sizden. Araz sakit ol. Araz, aç əl qolumuzu.
Sən bu ev sənə qalsın, biz çıxıb gedirik. Söz verirəm sənə, biz çıxıb gedəcəyik buradan. Heç yerə getməyəcəksiniz. Siz bu evi mənim əlimdən almışsınız. Siz mənim uşaqlığımı əlimdən almışsınız. Siz mənim həyatımı cəhənnəmə döndərmişsiniz. Mən hər şeyin qisasını alacağım. Araz sən nə deyirsən elə olsun. Hər şeyi götür. Amma nə olar, çox xahiş edirəm. Aç əl qolumuzu Araz. Nədir? Xahiş edirsən? Qara düşmüsən, hə? Heç yerə getməyəcəksən. Eşidirsən? Adilə. Sənin axırın çatır. İndi uşaqlarınla bir yerdə atamın yanına gedəcəksən. Araz, axı biz sənə neynəmişik? Niyə bizi öldürmək istəyirsən? Sən neynəmişsən? Sən üçün eləməmişsən? Sən sadəcə Adilənin qızısın. Ona görə cəzanı alacaqsın. Sənin alan mənim həyatımı məhv edib. Mənim uşaqlığımı əlimdən alıb. Sən heç nə yapmazsın. Araz nə olar sakit ol. Araz nə istəyirsən götür, mal, mülk, ev, nə istəyirsən götür. Araz söz verirəm, hamısı sənin olsun. Mən bilirəm, sənin dərdin başqadır. Niyə? Qoy danışın da hər şey. Qoy bunlar da bilsinlər də. Qoy eşitsinlər də ki sən kimsən. Anamı sən öldürdün. Sən mənim də uşağıydı. Heç nə eləyə bilmədin. Mən onun meydinə qaranlıq otaqda səhərə kimi tək qaldım. Amma sən atamla rahat yatmışdın. Mənim taleyim sənin atamın heç nə də deyil idi. Araz, sənin anan bərk xəstə idi. Özün də bilirsən ki, aylarla xəstəxanada yatdı, müalicəsi bir nəticə vermədi. Araz özü dedi ki, son günlərimi evdə keçirmək istəyir. Kəs! Yalan deyirsən. Sən özünü təmizə çıxardırsan. Bütün günahlar səndədir. Sen atamı da aldattın. Yoldan çıkarttın ki anamın müalicəsinin xeyri yoktu. Atan həkim idi, özü hər şeyi yaxşı bilirdi. Sus, mən bilirəm hər şeyi. Sen günahkar. Araz, nə olar, yalvarıram sənə, bırax bizi gedək. Bunların hamısı keçmişdə olub da qalıb, nə olar? Sen anana görə hesab çəkəcəksən. Mən anana söz vermişəm. Mən onun qisasını alacağım. Həmən gecə mən anamla tək qaldım. Ben ona söz verdim ki Adilədən hər şeyin qisasını alacağım. Araz, mən səni çox istəyirdim axı, Araz. Sən o vaxtı bizlə qalırdın, yadındadır.
Mən səni uşaqlarımdan ayırmırdım. Atamla mən səni çox istəyirdik, Araz. Yadındadır. Yadına gəlir. Sən uşaq vaxtı şahmatı sevirdin, bilirəm. Yadındadır. Yenirsən burada. Yenə şahmat. Yığışdır bunu. Sənin əlindən Əkbərin üzünü görə bilmirəm. Gələn kimi şahmat, şahmat. Get dərslərə oxu. Atamla şahmat oynamağı da mənə çox gördü. Sən mənim ailəmi dağıtdın. Mən də sənin uşaqların əlindən alacağım. Rəvan. Qızım gəlmisən? Mama, bir yandan ciddi söhbət edirik. Lap yaxşı. Mən də gəldim deyim ki, çıxıram, biraz işim var. Ola bilsin ki, bura qayıtmayım. Yaxşı? Biz də gedirik. Yaxşı. Sağ ol. Sağ olun. Sağ ol. Hələ. Evdə danışarıq, mama. Yaxşı, sağ olun. Araz, nə olar? Yalvarıram, bırax bizi. Mən özümü çox pis hiss edirəm. Araz. Nə istəyirsən gətirim, sağlayım. Ev, klinik, mal, mülk hamısı sənin olsun. Mən də balalarımı götürüm çıxım gedim. Söz verirəm ki, bir də qarşıma çıxmayacaq. Nesini gülməlisən sinələri. Mən bu qisas salmaq üçün nələri qurban vermişim. Mən bu evdə, bax burada, sizi bu hala salmaq üçün nələrdən keçmişəm. Deyirsiniz, indi sizi bıraxım, hə? Mən bilirəm. Mənim anamın ruhu indi sevinir. Ama sizi bıraksam, atamın ruhu məndən inciyər. Mən hətta buna görə atamdan belə vazgeçdim. Sən Əkbəri öldürmüsən. Sən Əkbəri öldürmüsən? Bəli, Hadilə xanım. Mən bunu sizin gözünüzün qarşısında elədim. Mən ona heç bir sənəd verməmişəm. O özündən uydurub.
Elə bildim ki, yalan deyir. O dəqiqə başa düşdüm. Amma əlində sənəd gəlib ki, atam məni göndərib klinika rəhbərlik eləməyə. Ben ona dedim ki Bakı'ya gitmesin. Onun məqsədi başqadır. O anasının kısasını almak ister. O anasının ölümünde seni günahlandırır. Onun orada kalması çok tehlikelidir. O içeri giren adam... Sen ne kadar alçak eçlaf adamsan ha? Sen ne kadar alçak şerefsizsen ha? Sen doğma atama kıydın. Niye tecrübelisin? Bu belə də olmalıydı. Elədiklərinizin cəzasını çəkirsiniz. Atam da bizi atıp getdiyinə görə ölməliydi. Sənə deməyə söz tapıram. Söz tapıram ben. Sen bütün bu oyunları kurdun ki... Doğma evlatlarım beni her şeyde günahkar bilip nifret eləsinlər ha? Sonra sen de beni məhv eləyib her şeyi əlbə keçirdəsən. Əkbər mənə demişti. Ne demişti? Əkbər mənə demişti ki sen bizi məhv eləyəcəksən. Gördün ki her şeyin üstü açılır. Doğma ataya kıydın ha? Kıydı. Sen ne kadar alçaksan ha? Sen ne kadar şerefsiz eclafsan. Ata katili! Bilirsin. Ben size nifret edirəm. Her şeye göre. Senin en küçük göz yaşlarına göre senden kısas alacağım. Uşaqlarını senin gözünün karşısında öldüreceğim. En ahırda sana azap vereceğim. Çünkü azabın ağrının ne olduğunu bilersen. Ömrünün ahırına şimdi. Bu azabın ağırlığın tadını bilesin. Seni öldürmeyeceğim. Sen yaşayacaksan. Ama buna yaşamak demek varsa. Vur öldür beni. Vur. Vur öldür yüreğin soysun. Vur öldür her şey bitsin. Vur. Ne diyor musun vur? Niye telaşırsan ölmeye? Ha? Ben seni öldürmeyeceğim. Çünkü o dünyada da atamı anamın elinden alacaksın. Sen o dünyaya gitmeyeceksin. Ha? Deniz. Deniz ne oldu sana? Deniz kızım ne oldu sana? Deniz ses mi çıkar Deniz? Deniz. Şəman, Kalk. gözüm qaraldı. Kalk Sinem. Daha bezdirməyəcəksən məni. İnsafın olsun. Neçə vaxt içsən bezdirmə. Yox, bezdirməmsən.
Söz verirəm toydan sonra da belə olacaq. Bax, söz verdin ha. Söz verirəm. Hər şey yaxşı olacaq. Hər şey sən istədiyin kimi olacaq. Rəvan, Mədinə xala toyu tezləşdirmək istəyir. Mənim də kursum sentyabrda başlayır. Necə olacaq? Bir şey fikirləşərik də, narahat olma. Adamlar var 3 günə toy edirlər. Nə bilim, heç vaxt ailə həyatı qurmağa tələsməmişəm. Biraz gecikdirə bilərdik də. Dəfə danışdıq da biz bunu. Dən bağışla. Alo. Kömək eləyin. Kimsə bizə kömək eləsin, nə olar yalvarıram. Qışqırma. Heç kim səni eşitməyəcək. Heç kim. Çox istədiyin ananla. Qardaşın da yanındadır. O dərdindən dəli divanı olan xalan oğlu var idi. O da indi inkir-minkirlə silingağa soyunur. Yalvarıram, nə olar kimsə bizə kömək eləsin. Bu kimdə? Nə deyir bu? Kamran ana. Neynəm sən ona? Öldürdün onu, hə? Hə? Sən kəs. Elə bil Kamran deyil idi. Cinayəti sənin üstünə atan. Rəvan, nə olub? Kimsə Dənizgili öldürmək istəyir. Nə? Alo. Mənə tez Dənizgilin ünvanı duy, bizdə işləyən Dəniz. Tez, tez! Rəvan, Dəniz o gün gördüyüm qızdır, Turalın bacısı. Hə, odur. Kimsə onların evlərinə girib onları öldürmək istəyir. Mən tanıyıram. Evlərini tanıyıram. Alo. Mənə tez Dənizgilin ünvanı duy, bizdə işləyən Dəniz. Tez, tez! Rəvan, Dəniz o gün gördüyüm qızdır, Turalın bacısı. Hə, odur. Kimsə onların evlərinə girib onları öldürmək istəyir. Mən tanıyıram. Evlərini tanıyıram. Gəl gedək tez. Sən heç nəyə nail ola bilməyəcəksən. Heç nəyə. Elə bilirsən bu qədər adamın qanı yerdə qalacaq, hə? Elə bilirsən heç kəs heç də bilməyəcək? Mən hər şey fikirləşmişəm. Adilə. Oğlum xalası oğlunu öldürür. Onu aldattığına göre. Sen de buna göre onu danlayırsan. Onu vurmak isteyen de Deniz gelir. Siz dalaşırsınız.
Onu itələyirsən, Turalın başı arası dəyir və o ölür. Dəniz də psixoloji stres keçirdi. Sonra öz otağında özünü asır. Sonra mən gəlirəm. Polisə xəbər eləyirəm. Səni tuturlar. Sonra mən bu evdə rahat yaşayıram. Bax belə sadə. Şerefsiz! Ben sana göre ne kadar Ekber'i dile tuturdum ha? Ben senin təsirin için elimden geleni eləyirdim. Bu da o yaxşılığın əvəzi ha? Sen gör neler eləyirsən. Neyin qisasını alırsan Araz? Ha? Neyin qisasını alırsan? Ne var bir dəfə əsəbi halda gelip senin qabağından şahmat taxtasını yığışdırdım. Onun qisasını alırsan alçaq! Xahiş eləyirəm. Özünü təmizə çıxartma. Sən günahkarsan. Sən mənim ailəmi dağıtmısan. Senin anan öləcəkdi. Ağır xəstəydi. Bunu hamımız bilirdik. Kes! Benim anamın adını çekme. Araz, ne olur xahiş edirəm, bırak da bizi. Ya da öldürəcəksənsə öldür, gör neçə saatda incidirsən sən bizi. Tələsmə Dəniz. Tələsmə. Belə çox tezdir. Səbr elə biraz. Hə, Tula. Hoşuna gəldi mənim oyunum? Araz! Sənə görə də Kamran öldü. Heç yaxşı olmadı. Heç sənin üçün də yaxşı olmayacaq. Necəsiz? Hər şey yaxşıdır? Ana, nə oldu? Yaxşısan? Necəsiz? Sakitləş, sakitləş. Neçə saatdır burada? Hər şey yaxşıdır. Hər şey yaxşıdır, sakitləş. Hər şey qutardı. Hələ heç nə Bırak bizi! Gəl, əlini bağla. Bağla, Əslaf. Polis çağırmaq lazımdır. Demişəm, gəlirlər.
Çox sağ ol. Dəyməz. Qorxmadın? Yox, hər şey yaxşıdır.